cinsiyyətini dəyişərək qadın olan və futbolçu Gökhan Çıraya ərə gedən Selin Cığırçı ana olmaq istəyir. İlk az xəbər verir ki, 35 yaşlı məşhur bloger ən böyük istədiyinin övlad sahibi olmaq istədiyini etiraf edib. Əlbəttə ki, mənim ana olmaq kimi bir şansım yoxdur. Amma Gökhanın ata olmasını çox istəyirəm. Ona görə də xaricdə daşıyıcı ana vasitəsilə ana olmaq düşünürəm. Çünki Türkiyədə bu proses legal deyil. Planlarımız alınmasa, Türkiyədə övladlığa uşaq da götürə bilərik. Əgər şərtlər imkan verərsə, istədiyimizi həyata keçirmək istəyirik. Ancaq bizə uşaq verib verməyəcəklərini dəqiq bilmirik. Hazırda uşaqla bağlı xeyli planlarımız var. Amma hələlik heç birinin cavabı bəlli deyil. Bunlarla bağlı araşdırma aparmalıyıq, deyə bloger bildirir. Qeyd edək ki, bloger oktyabrın 28-də futbolçu Gökhan Cıra ilə ailə qurub.